Kurban müəllim, mən sizi salamlayıram. Çox önəmli bir iş görürsünüz. İnşallah ki, bunun çox müsbət nəticəsi olar. Kurban müəllim, Sərdar Əlibəyli gözəl bir fikir söylədi bu son verilişlərində. Bolşevizm şuuru, bolşevizm zihniyyatı. Belə bir termin söylədi ki, Azərbaycanda nə qədər ki, bolşevizm zihniyyatı var, bu dövlət, bu ölkə dəyişməyəcək, xalq dəyişməyəcək, dövlət, yəni hakimiyyət dəyişməyəcək. Bolşevizm zihniyyəti həqiqətən də belədir. Mən də onunla razıyam. Xalqın, demək, dövlətin, xalqın düşmənlərini, xalqı və dövlətimizi məhv etməyi edənlər, xalqı məhv edənləri qəhrəman kimi göstərir bu hakimiyyət xalqa. Əsl qəhrəmanları, qeyrətli, namuslu insanları isə xain və düşmən kimi. Yəni, bu həmin o bolşevizm zihniyyatıdır da, həqiqətən də 70 il axı biz bunu keçmişik, biz bunu görmüşük. O durum davam edir Azərbaycanda və həqiqətən də bir gestapo sistemi qurulub, xüsusən də orduda və Azərbaycan ordusunu məhv etməyə yönəlmiş bir sistem. Və Xəlil Rza Allah rəhmət eləsin, Ulu Türkün dediyi kimi 37, davam edir 37 Azərbaycanda bolşevizm zihniyyatı və 37 davam edir. Qurban müəllim, indi bu nədir o medallar verib, tər-tər qətliyamını edənlər, yəni bu qatillər, qatil generallar, korpus rəhbərlər, komandirləri, o hərbi hissə komandirləri, bir sözlə də bu generallar, polkovniklər, canilər, qatillər, bu əxlaqsızlar, bu pozğunlar, bu rüşvətxor və korrupsionerlər. Bunlar vəzifə alır, rütbə alır, orden medal alır. Əsl, həqiqi vətənpərvər olan hərbiçilərimiz, zabitlərimiz isə namuslu, qeyrətli, vətənini və xalqını sevən, vətən və xalq üçün hər zaman həyatını riskə atmağa hazır olan hərbiçilərimiz isə öldürülür, həbsə atılır və ya işgəncə ilə şikəst edilir və acılığa məruz qoyulur. O adamlar, bax, o qatillər xalqa qəhrəman kimi göstərilir, amma əsl vətənpərvər xain kimi. Budur da bolşevizm zihniyyatı bu deməkdir. Həqiqətən də Sərdar Əlibəyli çox düzgün tapıb bunu. Deyir, bolşevizm zihniyyatı. Həqiqətən də bu bolşevizm zihniyyatıdır. Xalq da susur hələ ki. Xalq susur. Bilirsiniz, Qurban müəllim, bu siyasi partiyalar hakimiyyətin uzantısı olmasaydılar, 52-di, 62-di nə qədərdilər, bunlar birləşib azından bir ay sonra bu tərtər qətliyamına bağlı efirlərdə, sizin efirinizdə. Yəni, bu araşdırmadan bir ay sonra azından bir çoxlarına məlum oldu. Bir çox şeylər sübut oldu, təsdiq olundu, zərər çəkmişlər çıxdı, orada öldürülənlərin ailəsi çıxdı, qohumu çıxdı, danışdı, nələr olub. Başqa obyektiv insanlar da mesaj göndərdi. Həm Müdafiə Nazirliyindən hərbiçi olmuş, ya indi də hərbidə qulluq edən namuslu, qeyrətli insanlar. Onlar da mesaj göndərdi, onlar da sübut etdi, təsdiq etdi bütün bu deyilənləri, efirdə deyilənləri. Yaxşı, bu siyasi partiyalar artıq anladılar ki, həqiqətən də tərtərdə bir soyqırım olub, Azərbaycan ordusunun məhv etməyə yönəlmiş bir plan icra olunub və bu bizim dövlətçiliyimizi məhv etmək deməkdir. Birləşib, bir bəyannamə qəbul edərdilər və xalqa müraciət edərdilər, xalqı meydana çağırardılar və deyərdilər ki, biz haqq, ədalət istəyirik tərtər üçün, haqq və ədalət istəyirik. Xalqı çağırardılar, o cümlədən də şəhid ailələri,
Qazilər, o şikəst olmuş işgəncələrdə şikəst olanlar və ya bu Qarabağ müharibəsində şikəst olan qazilər ki, kimisi özünü pəncərədən atır, kimisi özünü asır, kimisi özünü kanala atır. Bunlara baxan yoxdur da, atıblar, müalicə eləmirlər xəstələri, yaralıları. Bunlar da qoşulardı, xalqa çıxardılar meydana. Beynəlxalq təşkilatların nümayəndələrini çağırardılar. Xarici korrespondentləri çağırardılar. Və meydanda durardılar xalqla bərabər. İnanıram ki, millət axışardı meydanlara. Millət çıxardı, Qurban müəllim. Əgər bütün siyasi partiyalar birləşib, bütün o liderlər də orada olardı. O partiyaların üzvləri de halkla beraber ve hakimiyete deyirdiler ki, bütün dünyaya deyirdiler ki, biz hak ve adalet istiyoruz. Hak ve adaletin bərpa olmasını istiyoruz. Ne kadar ki bərpa olunmayacak, hak ve adalet biz duracağız meydanda. O zaman inandırıram sizi, her şey biraz değişerdi. Hakimiyyət də silkələnərdi, qorxuya düşerdi. Ola bilsin tamamıyla başka bir reaksiya olardı ve her hansısa bir nəticədə qazana bilərdi xalq. Amma əfsus ki, bilirik də, hakimiyyətin uzantılarıdır. Çıxıb efirdə özlərini reklam edirlər. Hakimiyyətin verdiyi tapşırıqları icra edirlər. Bu üzr istəmək, bu əxlaqsız, bu pozğun generallara bu medalı verməklə, medalları verməklə, onları təbrik etməklə İlham Əliyev nə dedi, nə etdi Qurban müəllim? İlham Əliyev Azərbaycan xalqının üzünə tüpürdü. Bu bir mənalı şəkildə. Artıq xalq anlamalıdır. Zərər çəkmişlər də anlamalıdırlar. Nə hörmətli prezident, nə cənab prezident. Onlarla bir yerdədir prezident. Tər-tər qətliyamını törədənlərlə bir yerdədir prezident. Bitdi. Artıq bu bir mesaj idi. Xalqa mesaj verdi ki, səsinizi kəsin, oturun yerinizdə. Siz heç kimsiniz. Mən sizi saymıram. Siz mənim üçün heç it yerində də deyilsiniz, üzr istəyirəm. Bunlardır, mənim adamlarım bunlardır. Mənim dayağım bunlardır. Mən bunlara söykənirəm. Bax, budur, Qurban müəllim. Mənim, yəni, anladığım budur. Xalq bunu indi dərk etməlidir və bundan bir nəticə çıxarmalıdır. İndi gəlirik tər-tər hadisələrinə, bilavasitə. Qurban müəllim, bu tər-tər... belə deyək də, proyekt. Mən buna bir proyekt deyirəm. Və bu proyekt həqiqətən də o bolşevizm zihniyyatında olan adamlar tərəfindən hazırlanıb Rusiyada. Öncədən hazırlanıb. Çox, belə deyək, çox məqsədli və çox şaxəli bir proyektdir bu. Baxın, o proyektin məqsədi nədir? Yəni, bu, bizim ordunun başında duran bu namussuz Azərbaycan dövlətinin dövlətçiliyinin və xalqının düşməni olan generallar, korpus komandirləri ki, bunları vaxtında yerləşdirib Nəcməddin Sadıqov. Mən bir dəfə demişdim sən, Nəcməddindir də, nədir, emisar Nəcməddindir, Rusiyanın emisarı. Nəcməddin də özünə komanda hazırlayıb, bunları da qoyub ordunun başına. Bu nə deyir, onlar icra edir də, bu belədir. Bunlar, Qurban müəllim, Ərəstun Oruçlu dedi ki, və onun faktları var. Həqiqətən də, demək, bir şaxəsi nədir? Motiv, üzr istəyirəm, siz deyirsiniz, motiv nədir? Siz Nəzakət xanıma da bu sualı verdiniz ki, məqsəd nə olub, motiv nə olub? Mən deyirəm ki, mənim anladığım çox məqsədli bir proyektdir bu və çox şaxəli. Bunları bir-bir sərgiləmək lazımdır. Demək, o Ərəstun Oruçlu dedi ki, bunlar həqiqətən də İsraildən və Amerikadan alınan yeni hərbi texnologiyaları ki, yalnız Azərbaycana satıblar, yəni Ermənistana və Rusiyaya satılmır o. Onu ötürüblər Rusiyaya. O texnikaları çox bahalı, milyonlar qiyməti olan Nəcməddinin göstərişi ilə onları, bu generallar ötürüblər Rusiyaya. Bunun üstünü örtmək lazımdır. Prezidentə axı nəsə demək lazımdır. Bunun, demək, məqsədin biri bu olub ki, bunu yıxsınlar ordunun üstünə. Güya onlar satıblar ermənilərə. Bu bir. İkinci, aprel döyüşlərindən öncə, yəni hər hansı bir hərbi əməliyyatdan öncə orada keşfiyyat işləri görünürdü, hazırlıq görünür. Siz də bu haqda danışdınız. Əməliyyat başlayanda məlum olub ki, heç
bir hazırlık görülmeyip, yani vəzifələrini generallar yerinə yetirməyiblər, icra etməyiblər. Bu da kimin tapşırığıdır Necmeddin'in? Oturun, əlinizi, qolunuzu salladın, oturun, heç bir iş görməyin. Çünki Azərbaycan ordusu məğlub olmalıydı orada və xalqa da deməliydilər ki, baxın, torpaqları verin, siz döyüşə bilmirsiniz. Məqsəd bu olub. Heç bir orada hazırlıq getməyib və ordumuz orada döyüşlər başlayanda ordumuzu qıracaq idilər və elə də olub. Xüsusi o təyinatlarda spetsinazı qırıblar və əskərlərimizi də qırıblar. Çox orada bizim ordumuzdan ölənlər var. Məqsəd bu olub. Vəzifələrini yerinə icra etməyiblər bu generallar bilərəkdən. Çünki bu sifarişdir. Yəni bu proyektin bir qolu da budur, ikinci qoludur bu. Yəni ikinci məqsədi ki Azərbaycan məğlub olsun, çox orada şəhid versin, amma nəticədə heç nə əldə etməsin və bu həqiqətən də belə oldu aprel döyüşlərində. Xalqa isə yalan danışdılar. Bu belə oldu. Bu da yəni həmin o tər-tər proyektinin bir qoludur. Başqa bir, indi necə deyim, məqsəd mi, qol deyim, məqsəd də, məqsəd də bunlar hamısı. Bu proyektin məqsədi nədir? Bax, ikisini dedim. Üçüncü məqsəd isə, Qurban müəllim, bəli, orduda olan qeyrətli, namuslu, vətənpərvər hərbiçiləri öldürmək, bəhanə ilə şərləmək, həbsə atmaq, işgəncə verib bunları şikəst edib ordudan uzaqlaşdırmaq və bununla da ordunu başsız qoymaq, ordunu məhv etmək. Bu da üçüncü məqsəddir. Yəni, Azərbaycan ordusunu məhv etmək ki, ordu heç vaxt vuruşa bilməsin. Rusiyanın, Rus ordusunun qarşısına Azərbaycan ordusu çıxa bilməz. Bilməməlidir. Bu bir nömrəli məqsəd olub. Və bunun üçün də o cür içərdən ordunu məhv etmək lazımdır. Bunu da Necmeddin göstəriş verib əlaltılarına, bu peşqalarına, bu peşqa olan generallar bunu icra etdilər. İndi baxın, Qurban müəllim, bu generallar ki var, bu düşmənlər, bu xainlər. Burada, belə deyək də, bilavasitə öz maraqlarını da burada maraqları üçün də istifadə ediblər. Yəni, öz şəxsi maraqları üçün. Nəcməddin də bu içində olmaqla, bunlar o proyekt Rusiyadan ötürülüb bunlara. Amma Nəcməddin və bunun bu peşqa komandası, Xanlar Vəliyev, birləşiblər, hərbi prokuratura, düşünüblər ki, burada bunlar həm də maddi xeyri görə bilərlər. Bu nədir? Hərbiçiləri işgəncə verirlər, şər böhtan qorxudurlar ki, bəzisini həbsə atacaq. Sən texnika satmışsan, sən xainsən, sən Erməniyə satılmışsan, neynəmsən, səni həbs edəcəyik, pul gətir. Pul gətir, səni azad eləyək. Yəni, bu cür qorxuduqlar, təsəvvür edin ki, bu gizirdi, maxedi, odu, budu, yəni bu vəzifədə olan hərbiçilər. Onları vəzifəyə götürəndə vaxtı ilə, onlardan pul alıb götürüblər vəzifəyə də, bu açıq aydındır. Bir haşiyə də çıxım, Qurban müəllim, bax, bu çətək var, bu düşmən, bu cinayətkar, Nəcməddin Sadıqovun komandası. Bunlar orduya ayrılan pulu uğurlamaqla bərabər o bəs etmirmiş kimi həm də ordudan hər zaman pul qazanıblar. Yəni orduya verilən ordunun büdcəsini mənimsəyirlər o heç. Ordudan belə də dayanmadan pul qazanırlar. Buna deyirlər konveyer, necə deyim, dayanmayan konveyer. Pul istehsal edən konveyer olub ordu bunlar üçün. Dediyim kimi ona qayıdıram. Pul alırlar, qorxudurlar şər böhtanla, adamdan pul alırlar ki, səni həbsə atmayaq. Adam gətirir, pul verir, adamı uzaqlaşdırırlar ordudan. Onun yerinə bir başqası gələcək, ondan da pul alırlar ki, o vəzifəyə qoysunlar. Demək, gedəndə vəzifədən pul verir, çünki həbslə qorxudurlar. Gedən də, o vəzifədən gedən də pul verir bunlara gedəndə. O vəzifəyə yeni gələn də pul verir. Onu da bir il, iki il orada adam
fırlanır. Sonra onun üstüne yine şərbühtan qoyurlar ve deyirlər pul getir. Yine onu uzakla pulunu alıp uzaklaştırırlar, yerine başkası gelir. Yani bu durmadan devam edir. Qurban müəllim, bu benim geldiğim netice budur. Azerbaycan ordusunda. Bunlar demek pul istehsal eden konveyirdir bu ordu. Bu cür ordudan pul kazanırlar bunlar. Ona göre milyonerdiler hansı. Benim geldiğim netice budur Qurban müəllim. Eğer benim geldiğim, eğer yani bu yanlıştırsa siz bilirsiniz. Ama benim anladığım budur. Yani bu konveyir işleyir. Pul konveyiri de ordu. Görün ne kadar, ne diyeyim ya Qurban müəllim, nece olabilir ki? Ordudan kovulanda pul verir, kovulur. Gələni başa düşürük de, vəzifəyə gelmek istiyorsan, işe girmek istiyorsan pul verməlisən. Azərbaycanda başka cür mümkün değil. Ama o kovulan da ki, kovulur. Sadece adamı kovurlar. Adam gelir bilmir. Yani aclığa məruz olan birisidir de bu adam. Adam məcburdur. Evini satsın, maşınını satsın, torpağını satsın. Neyi var hamısını satsın ki, adam özünü həbsdən qurtarsın. Günahı olmadan. Çünkü bu şəraiti onlar düzeldi, qurup düzüblər. Yani belə deyək də Qurban müəllim, analoğu olmayan cinayet sxeması, analoğu olmayan cinayet sistemi qurulub Azərbaycan ordusunda ve belə deyək də dünyada görünməyən, heç bir tarixdə yazılmayan, yenə deyirəm, bir cinayet sistemi. Gestapo onun yanında, ne deyim size, o heç neymiş. Faşistlerin gestaposu. Yani budur. Benim geldiğim netice budur. Qurban müəllim. Bu hərbi prokurorluq da onun içinde. Bunlar bir çete. O cür pul kazanırlar. Qovulandan da, vəzifəyə gələndən də. Və hər, bu dayanmır. Bu durmadan gelir. Onların, Qurban müəllim, bir sıkı var. Biri bir ilde qulluq edir. Mahedi, gizirdi. Də bunlar. Siz daha yaxşı bilirsiniz. Aha, bunun vaxtı çatıb. Gələndə pul vermişdi. İndi vaxtı bitib artıq. Yenidən bundan pul çıxarmaq lazımdır. Adamı şərrilər, böhtanla, silah gizlətməklə, neynəməklə, əsgəri üzünə qoymaqla. Və ona görə də üzə qoymaq üçün nə edəcəksən? Əskəri də şantaj edəcəksən, ya zorlayacaqsan, video çəkəcəksən, ya qorxudacaqsan, nə eləsən. Yəni, çox dəhşətli bir sistem var Azərbaycan ordusunda. Yəni, Azərbaycan ordusu, ordu yox deyə Qurban müəllim, orada bir gestapo sistemi qurulub. Ordu yoxdur. Ordu adı altında bir gestapo sistemi qurulub orada. Yəni, bu cür. O cür bir belə deyək də bir qrup adamı növbəsi çatıb pul gətirməlidir. Şərri böhtanlayırlar, adam məcburiyyələr pul verir, adamı qovurlar, başqası gəlir, yəni yenə pul verir. Bak bu cür 1 il, 2 il, il yarım imkan verir adam işləyir, sonra adamdan yenə pul alır. Yəni bu durmadan işləyən stanoqdur, konveyirdir. Bak bu ordu, bu çətənin qurduğu ordu. O sistem, ordu yox, o ordudakı sistem. Bax budur. Və onu da deyim ki, bu proyekt bir adamın ağlının məhsulu deyil. Bu həqiqətən də bolşevizm zihniyyatının məhsuludur. Bu Rusiyada qurulub çox ağıllı insanlar tərəfindən, amma bolşevik zihniyyatında olan insanlar tərəfindən çox ağıllı bolşevizm, amma bolşevizmdə cinayətkar özləri də olan, bolşevizm zihniyyatında olan insanlar tərəfindən qurulub hazırlanıb bu proyekt. Çox şaxəli və çox məqsədli dediyim kimi. Ötürülüb Nəcməddinə, Nəcməddin də icra edir. Prezident də göstərdi ki, onların yanındadır. Prezident də bu çətənin yanındaymış. Yəni, indiyə qədər də bəlkə kimlərsə inanmırdı. İndi artıq məlum oldu ki, bu çətənin yanındadır prezident. İndi qorxusundan onların yanındadır. Rusiya orada hədə qorxu gəlir buna. Kasetləri ortaya qoyur ki, baxa, kasetlər var. Səsini çıxarma. Biz dediyimiz etməlisiniz. Ya belədir, ya başqa burada bir səbəb var deyə bilmərik. Amma fakt odur ki, prezident bunların yanındadır. Bunları dəstəkləyir. Caniləri, qatilləri, cinayətkarları, pozğunları, alçaqları, o korrupsiyonerləri, üzr istəyirəm, nakişi olanları dəstəkləyir prezident. Bunu göstərdi. Bundan da biz nəticə çıxarmalıyıq, xalq olaraq. Bunu demək istəyirdim. Qurban müəllim, sağ olun, teşekkür ederim.